Muğanni Manaf Ağayev ikinci oğlu Müşriqi evləndirir. Axşamaz xəbər verir ki, sənətçi bu haqqda Hüseynova bacıları verilişində deyib. Ağayev toyun yaxın günlərdə olacağını söyləyib. Nişan olub, hazırlanırdıq toya qaldı. Oğlum özü seçib. Məndə razılıq verdim. Böyük oğlum ayrı yaşayır. Bu da bizdən ayrı qalacaq. Qeyd edək ki, Ağayevin iki oğlu, bir qız övladı var. Sənətçi böyük oğlu Elçini 2 il əvvəl evləndirib